从新来战略新的设备，就是不同其他营区非常重要的作用。Azərbaycandan keçən orta dəhliz vasitəsilə daha çox yük axınını cəlb etmək məqsədi ilə məhz Bakı Beynəlxalq Dəniz Ticarət Limanı və dünyanın eyni zamanda Çinin ən böyük limanlarından olan Qingdao Limanı arasında anlaşma, qardaşlaşma memorandumu imzalanır və məhz bu sənəd sayəsində iki ölkə arasında, yəni Azərbaycan və Çin arasında qarşılıqlı faydalı əməkdaşlıq daha da inkişaf etdiriləcək. Eyni zamanda qeyd eləmək lazımdır ki, məhz memorandum sayəsində Çindən, Yaponiyadan və eyni zamanda Cənubi Koreyadan gətirilən Qingdao limanı vasitəsilə daşınan yüklər Azərbaycandan keçməklə orta dəhliz vasitəsilə Avropa ölkələrinə aparılacaq. Niyə məhz əməkdaşlıq üçün Çinin Qingdao limanının seçilməsinə gəlincə isə qeyd etmək lazımdır ki, Qingdao limanı dünya üzrə yüklərin ən çox daşındığı limanlardan biridir və ötən il ərzində qeyd edək ki, Qingdao limanı vasitəsilə 1,6 milyard tondan çox yük Avropa ölkələrinə daşınıb. Qeyd eləyək ki, yüklərin daşınması zamanı süni zəka sistemlərindən, hətta 5G texnologiyalarından və eyni zamanda yaşıl və dayanıqlı texnologiyalardan istifadə olunur. Qeyd edək ki, yüklər məhz insan əməyi olmadan tam avtomatlaşdırılmış şəkildə daşınır. İmzalanma mərasimindən sonra Bakı limanının ərazisində inşa olunan abidənin açılış mərasimi keçirilib. Qingdao limanının hədiyyə etdiyi və Abşeron qayaları üzərində yerləşdirilən abidə 80 ildən çox yaşı olan mayaqdan ibarətdir. Onun qədim İpək yolu üzərində yerləşən Bakı limanında ucaldılması Azərbaycanın hələ qədim dövrlərdən Çinlə ticarət və dostluq əlaqələrinin olmasından xəbər verir. Bu limanla Bakı limanının əməkdaşlığı iki sahədə olacaq. Əsasən orta koridorun yeni yüklərlə təmin edilməsi və bunu Bakı limanı vasitəsilə keçirilməsi. İkincisi isə bu liman Çində ən qabaqcıl texnologiyaları istifadə edən limandır. Bu limanda tamamilə avtomatlaşdırılmış terminal var, konteyner terminalı var və yaşıl texnologiyalardan istifadə edilir və hidrogeni enerji məhsulu kimi kranlarda və digər avadanlıqlarda istifadə edirlər və bütün bu yeni texnologiyalar təbii ki, bizim üçün də yaşıl liman olan Bakı limanı üçün də maraqlıdır. Qeyd edək ki, qardaşlaşma haqqında memorandum Azərbaycan və Çin arasında ticarət-iqtisadi əlaqələrin inkişafına mühüm töhfə verəcək.